Görüş Norveç'in paytaxtı Oslo'da baş tutmalıydı. Oslo'da Amerika'nın Şimali Koreya üzrə xüsusi nümayəndəsi Joseph Yun ve Şimali Koreya'nın Amerika Departamentinin direktoru Soy Son-hi arasında görüş nəzərdə tutulubmuş. Lakin Koreya Yarımadasında Amerika'nın hərbi təlimləri miqyasını genişləndirməsi görüşün ləğv edilməsinə səbəb olub. Amerika Prezidenti Donald Trump isə hesab edir ki, Rusiya ilə münasibətləri yaxşılaşdırmaq Şimali Koreya ətrafındakı problemin həllini asanlaşdıra bilərdi. Rusiya ilə münasibətləri yaxşılaşdırsaq, çox gözəl olar. Bunun yanlış olduğunu düşünmürəm. Aramızda yaxşı münasibətlərin mövcudluğu Şimali Koreya ətrafında problemin həllini xeyli asanlaşdıra bilərdi, deyə Amerika lideri vurğulayıb. Bununla yanaşı Trump Amerika ilə Rusiya arasında baş tutan uran razılaşması ilə bağlı da danışıb. O bildirib ki, Obama administrasiyası dövründə bağlanan bu razılaşma müasir Watergate-dir. Rusiya uranın satışı, onun həyata keçirilməsi üsulları bir kələk idi. Bütün pullar köçürüldü. Deyə bilərəm ki, bu zəmanəmizin Watergate-dir, deyə Trump əlavə edib. Qeyd edək ki, Trump seçki qabağı kampaniya zamanı iddia edib ki, rəqibi Hillary Clinton Uranium One şirkətinin Rusiyanın Rosatom Dövlət Korporasiyasının nəzarəti altına keçməsinə mane olmadığına görə Rusiya tərəfindən maliyyə əldə edə bilərdi. Amerika Prezidenti fərverdində Nümayəndələr Palatasını Hillary Clintonun Rusiya ilə əlaqələrini araşdırmağa çağırmışdı.